Брат, извини. Avqustun 25-də Ağdərədə ermənilər Azərbaycanın müddətdən artıq hərbi qulluqçusu Cəmil Babayevi həbs ediblər. Erməni mənbələri iddia edir ki, hərbiçimiz Ağdərədə evlərdən birinə girib, evdə iki yeniyetmə olub, onlardan yemək və siqaret istəyib, ona yemək verilib, daha sonra yeniyetmələrdən biri siqaret almaq üçün mağazaya getmək adı ilə evdən çıxıb, polisə zəng edib, polislər gələrək Azərbaycan hərbiçisini həbs edib, ona qarşı sərhəddə qanunsuz keçmə və casusluq ittihamı ilə cinayət işi açılıb. Erməni mənbələri hərbiçimizin üst geyiminin fotolarını və özünün həbsinin videosunu da yayıb. Azərbaycan Müdafiə Nazirliyi isə məlumat yayıb ki, müddətdən artıq hərbi xidmətdə olan Cəmil Babayev Gəncədəki hospitalın psixiatriya şöbəsini öz başına tərk edib, buna görə cinayət işi açılıb, araşdırma gedir, hərbiçimizin Rusiya sülhməramlılarının nəzarəti altında olan əraziyə keçdiyi ehtimal olunur. Şorin yan qaxtıvacan. Ba en bacın tək yanına tapaq. Yanına. Dramatikmiş ha. Başı çəkə qatırmayın qapı.